Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bu gün sizə Qarabağda cərəyan edən ən son hadisələrdən danışacağam. Şuşada yaradılan gizli mərkəzdən söz açacağıq. Düşmənin qorxulu rüyasına çevrilən bu mərkəz düşmənin kökünü içəcək. Videonu sona kimi və diqqətlə izləyin. Dəyərli izləyicilər, son günlər Ermənlər kanalımızdan xəbər tutub və dayanmadan kanalımızı şikayət eləyir. Bizlərə dəstək olmaq üçün kanala abunə olun və videonu maksimum şəkildə bəyənin. Dəyərli izləyicilər, Ermənistan silahlı qüvvələrinin təxribatları ara vermir. Demək olar ki, hər gün Müdafiə Nazirliyi Erməni tərəfinin Kəlbəcər, Tovuz, Gədəbəy, o cümlədən Naxçıvan istiqamətində atəş açısı pozması ilə bağlı məlumatları tirajlayır. İyunun 17-sində Kəlbəcər və Tovuzla yanaşı, Naxtəvanın Sədərək rayonundakı mövqelərimizdə müxtəlif çaplı silahlardan atəş açılıb. Həmçinin Qarabağdakı Erməni quldurları Ağdam və Şuşa şəhərindəki hərbi bölmələrimizi atəşə tutmaqdan belə çəkinmir. Ateş Rusiya sülm məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən açılıb. Bütün bunlar onu deməyə əsas verir ki, Ermənistan və onlara hava dərlik eliyən qüvvələr 44 günlük müharibənin nəticələri ilə razılaşmaq istəmir. Rəsmi Bakı ciddi şəkildə Ermənistanı təxribatlardan uzaq olmağa çağırır və qeyd edir ki, təxribatların artması onlara baha başa gələcək. Millət vəkili Razi Nurullayev deyir ki, Ermənlərin atəşxəssi davamlı şəkildə pozması dünya güclərini narahat etməlidir. Ermənistan bu cür addımlarla hələ dağılma başını almadığını nümayiş etdirir, özünü güclü tərəf kimi göstərməyə çalışır. Azərbaycan bu cür təhrifatlara dözüm göstərməməli idi. Düzdür, Ermənlərin bütün atəşxəss pozuntularına Azərbaycan ordusu tərəfindən tutarlı cavab verilir, atəş nöqtələri susdurulur. Fikrimcə başqa addımlar atılmalıdır. Əgər Erməni tərəfinin təxribatı davam edəcəksə, anti-terror əməliyatına başlamalıyıq. Separatislara qarşı güzəştə getmək olmaz. Əməliyyat keçirərək 40-50 Erməni quldurunu yaxalayıb Bakıya gətirmək lazımdır. Başqa formada Ermənləri başa salmaq olmaz. Eyni zamanda Ermənlərin atəş nöqtələrini, hərbi silah-sursat anbarlarını bombalamaq lazımdır. Azərbaycan bununla bağlı əvvəlcədən xəbərdarlıq edə bilər. Beyan elidir ki, bu cür təxribatlar davam eləyərsə, hərbi addımlar qaçılmaz olacaq. Azərbaycanın öz ərazisindən Şuşanın, Ağdamın adicə tutulması açıq göstərir ki, Xankəndi və ətrafında erməni silahlı birləşmələri qalmaqdadır. Yəni Rusiya sülhməramlarının nəzarət etdiyi ərazilərdə erməni silahları var. Ultimativ formada vaxt verməliyik və tələb etməliyik ki, Erməni silahlı qüvvələri dərhal ərazilərimizdən rədd olsunlar. Əks halda hərbi əməliyyatlara başlamalıyıq. Yumşaqlıq və dözüm göstərdikcə Ermənilər daha da həyəsizləşəcək. Hörmətli izləyicilər, Paşinyan bilirsiniz ki, Qərb proyektidir və Qərb onun üstündə bəlkəsir, onu qoruyur. Ancaq bu dəstək və himaya alan Rusiyanın o razlaşmasını pozacaq və prezident Putinlə münasibətləri körləyəcək miqyasda deyil. Paşinyan 10 noyabrda Putinə yalvararaq Azərbaycanla atəşkəs razlaşması imzalayıb, üzərinə öhdəliklər götürüb. Üstəlik 2021-ci ilin 11 yanvarında yenə də Putinin zəmanəti ilə Moskvada öhdəliklərini təzələyib. Aprelin 7-sindəsə təkrar Putinlə görüşüb, sonra seçkiyə gedib qalib gəlib və hələ yenidən baş naziri seçilməmiş iyunun 7-sində Putinlə bir də görüşə gedib. Həmin Putinlə ki, o 10 noyabrda imzalanmış üçtərəfli razılaşmadan imtinanın tərəflər üçün intihar olacağı barədə açıq xəbərdarlıq edib. İndi Putinlə keçirilən bu görüşlər Paşinyanın sifətinə tamaşa etmək üçün təşkil edilmişdir ki, Dəhşən situasiyaya uyğun şərait mövqelər öyrənilir və ona başa salınır ki, üzərinə götürdükləri öhdəlikləri mütləq yerinə yetirməli. Paşinyana şans verildi ki, o arxayın şəkildə Ermənistanda seçkiləri keçirsin. 20 iyunda seçkiləri keçirdi. Böyük səs üstünlüyü ilə müharibə tərəfdarı kimi çıxış edən Qara Bağ klanına qalib gəldi. Səçkidə iştirak edən seçicilərin yarıdan çoxu 687.000 nəfər ona səs verdi. Bu deməkdir ki, Ermənə əhalisinin də əksəriyyəti yeni müharibədən qorxur və ondan Azərbaycanla sülh sazişinin imzalanmasını istəyir. Qarabağ qlanının avanturist və separatçı meyllərini dəstəkləmir. İndi Paşinyan həm öz əhalisinin istəyinə, həm də Rusiya və Azərbaycanla imzaladığı razlaşmalara uyğun olaraq ondan gözləntiləri və üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməli. Yetirməzsə, Putin demiş bu onun gərçək intiyarı ilə nəticələnə bilər. Dövlətlər arası razlaşma oyun oyuncaq deyil ki, kimsə kimisə aldatsın, adamın tozunu göyə sovurarlar. Ancaq Azərbaycan tərəfinin də Ermənistanın nazı ilə çox oynamaq fikri yoxdur və Paşinyan təzili ilə hökumətini formalaşdırıb 10 noyabr və 11 yanvar razılaşmalarının icrasını təmin eləməzsə, Azərbaycan tərəfi Qarabağdakı terrorçu separatçıların zərərsizləşdirilməsi üçün xüsusi əməliyyatlara başlayə bilər. Biri də görəcəksiniz ki, hər gecə bir terrorçunun əlini qolunu bağlayıb gətiriblər ya da öldürüb Qarabağda bir dərliyyət oluyublar. Daha bir yaxşı təklifi isə bu günlərdə prezidentin sabiq köməkçisi Eldar Namazov verir deyib ki, Azərbaycan vaxtilə Ermənistanın istifadə etdiyi taktikadan istifadə edə və ya yəni öz təhlükəsizliyi üçün Ermənistanla öz arasında bir bufer zona yarada bilər. Prezidentin məlum fərmanından və Zəngəzurla bağlı son çıxışlarından sonra bu məsələ biraz da aktuallaşır. Bununla belə mən ümid edirəm ki, vəziyyət o həddə çatmayacaq və Ermənistan Azərbaycanla sülh sazişinin imzalanması üçün çox yaxın vaxtlarda üzərinə düşən öhdəlikləri yerinə yetirəcək. Ümidim artdıran həm də odur ki, Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmasını dünya gücləri də istəyir və iyun ayında Cenevrədə keçirilən Bayden-Putin görüşündə böyük ehtimalla bu məsələdə prinsipiyal olaraq razılaşdırılıb, hətta ola bilsin ki, Minsk qrupu elə bu razılaşmanı həyata keçirmək və tərəflər arasında yekun sülh sazişini imzalatdırmaq üçün fəallaşdırılır. Rusiyalı hərbi ekspert İqor Karaciçenko deyir ki, Nikol Pashinyanın Fransa ilə ən yüksək səviyyədə siyasi flörtləşməsi yaxşı bir şeyə səbəb olmayacaq. İrvan Fransa hərbi kontingentini regiona dəvət etsə, bu Pashinyanla Ermənistanın siyasi intiharı olacaq. Erməni politoloq Surena Sarkisyan deyir ki, Azərbaycanın Naxçıvan daha sonra Türkiyənin əlaqəsini təmin eləyəcək Zəngəzur dəhlizi regional təhlükəsizliyə ciddi təsir eləyəcək. Burada ən vacibi kimin təhlükəsizlik zəmanətçisi olacağıdır. Bu çətincibiz olar. Bu ya ruslar ya da türkələr olacaq. Sərksiyan türklərin Ermənistana nəzarəti təmin etmək, şimal-cənub hərəkətini tam nəzarətə almaq üçün dəhlizi tabeilikləri altına almaq istədiklərini deyib. O rusların bu nəzarəti Türkiyə-Azərbaycan əməkdaşlığını idarə eləmək və öz mövqeyini eləni güzləndirmək üçün arzuladığını bildirib. Türkiyə-Azərbaycan tandeminin Ermənistana təzyiqi İrəvanın zəif olduğu müddət ərzində daha sürətli güzəşlərə məcbur eləmək üçündür. Putin bizi ağırlıqlı güzəşlərə hazırlayır. Bu is o deməkdir ki, yol olacaq və bu demarkasiya ilə paralel gedəcək. Eyni zamanda ruslar söz problemlərini nəzərə alaraq zaman udmağa cəhd eləyirlər. Bu arada başda Azərbaycan prezidenti İlham Əliyevlə keçirdiyi mətbuat konfransı zamanı Avropa İttifaqı Şurasının prezidenti Charles Michel bir dəfə də olsun Dağlıq Qarabağ sözünü səsləndirməyib. Bunun əlavə o jurnalistlərin Ermənistan-Azərbaycan münasibətləri ətrafında baş verən vəziyyətlə bağlı verilən suala cavabında Dağlıq Qarabağ ifadəsindən açıq şəkildə istifadə etməyib. Dəyərli izləyicilər, Şuşada gizli mərkəz Ermənlər qorxudadu. Ermənlər iddia edir ki, Azərbaycan Şuşada gizli mərkəz yaradır və bu mərkəz Qarabağda Ermənlərin kökünü kəsəcək. Türkiyə və Azərbaycan hərbi birliklərinin son vaxtlar birgə təlimlərində daha çox çətin reliefliv ərazilərdə xüsusi əməliyyatların aparılması qaydalarının təkrər-təkrar sınaqdan keçirilməsi az şey demir.